Respublikada aparılan torpaqların elektron kadastr işlerinin praktiki tətbiqi Göygöldə həyata keçirilib. Göygöl rayonunun inzibati sərhədləri daxilində aparılmış torpaqların elektron kadastr uçotu işinin nəticələri və təhlili ilə bağlı ictimai təqdimatda uçot sisteminin rayon üçün iqtisadi səmərəsi və torpaq idarəçiliyində əvəzsiz rolundan danışılıb. Torpaqların uçotu işinin nəticəsi olaraq hazırda rayonun bələdiyyə hüdudları daxilində 57.439 hektar torpaq sahəsinin mövcudluğu müəyyən edilib. Bunun 13.667 hektarı dövlət, 29.381 hektarı bələdiyyə, 14.390 hektarı isə xüsusi mülkiyyətdədir. Bələdiyyə hüdudları daxilindəki torpaq sahələrinin 42.000 hektara yaxını kənd təsərrüfatına yararlı torpaqlardır ki, bunun da 12.590 hektarını əkin sahələri təşkil edir. Uçot işi nəticəsində hazırlanan Göygöl rayonunun bələdiyyə xəritələri isə hər bir bələdiyyə ərazisinin dəqiq sərhədlərini, təyinatını və keyfiyyət göstəricilərini müəyyənləşdirir. Təqdimatın sonunda iştirakçıları maraqlandıran suallara aydınlıq gətirilib.